Xocalı soyqırımının tanıdılması, bu faciəyə nə törədənlərin hüquqi miqyasda cinayət məsuliyyətinə cəlb edilməsi və haqq səsimizin dünyaya çatdırılması məqsədi ilə Heydər Əliyev fondunun vitse-prezidenti Leyla Əliyevanın təşəbbüskarı olduğu Xocalıya ədalət beynəlxalq kampaniyası çərçivəsində petisiyaya imza toplanmasına başlanılıb. Petisiya beynəlxalq təşkilatlara, beynəlxalq məhkəmələrə və müxtəlif ölkələrin xarici işlər nazirliklərinə ünvanlanıb. Xocalıya ədalət beynəlxalq kampaniyası tarixə ədalətin bərqərar olması, beşəriyyətə qarşı belə cinayət təkrar olunmaması naminə hər bir kəsi petisiyanı imzalamağa çağırır.